Azərbaycan şəxsiyyətinə salam. Mayın 28-ci Respublika günündə Ali Başkomandan Prezident İlham Əliyevin Ağdam'a səfəri heç də əbəs yerə hesablanmamışdı. Bəlli məsələdir ki, məhz Ağdam Qarabağın ürəyidir. Ağdam Qarabağın qapısıdır və bəlkə də bu səbəbdən düşmən Ağdamı yerinə yeksan edib, ümumiyyətlə bu şəhəri hamının yadından çıxartmaq istəyirdi. Amma yox. Düşmən istədiyinə çatmadı. Biz istəyimizə çatırıq. Prezidentin Ağdam'a səfəri və orada Ağdamlarla görüşməsi çox vacib məqamlardan xəbər verildi. Hələ nəzərə alaq ki, Prezident Ağdam'da bir sıra təməl qoyma mərasimlərində də iştirak elədi. Bu, Ağdam'a böyük qayıdışdır. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Azərbaycanın xalq artisti Mənsum İbrahimovla. Təbii ki, real intervüdə bu barədə danışacaq. Mənsum hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Əvvəlcə Xarı Bülbül, Şuşa, Cıdır Düzü, ondan sonra Ağdam. Paxıllıq eləməmək olmur da sizə. Bəli, bax, buna paxıllıq eləmək olar. Bilirsiniz, İlqar bəy, mən hər kəs salamlayıram. Biz bir il bundan qabaq ancaq bunu arzulayırdıq. Hə. Və onu xatırlayanda heç də xoş olmadı bizə. Çünki bir il bundan qabaq mənfur qonşularımız orada yallı gedirdilər. Bizə yandıq verirdilər, əsəblərimizin oynurdular. Amma o müzəffər ordumuzun, Ali Başkomandanımızın rəhbərliyi ilə, o igid şəhidlərimizin, qazilərimizin sayəsində, bax, bu bayramı onlar bizə yaşatdılar. İnanılmaz bir qələbədir. Birinci növbədə Şuşada, qələbədən 6 ay sonra biz möhtəşəm bir festival, Heydərlə Fondu, o qədər möhtəşəm təşkilləmişdi ki, məsələn, struktur yoxdur, yol narahat. Amma özə bir xeyli də adam getmişdi də ora. Amma o qədər mükəmməl təşkil olmuşdu ki, hava da gözəl idi. Mən sizə deyim ki, elə bil ki, o hərbi qələbəmizdən sonra mədəniyyətimizin qələbəsi oldu orada. Və dünyaya bir mesaj verdi ki, torpağın sahibi qayıtdı. Və həmişəlik qayıtdı. Və orada da sonuncu gündə atəşfəşanlıq oldu. O atəşfəşanlıqdakı, təsəvvür edin ki, onu izləməyən qalmadı orada. Onlar da izlədilər. Və Ağdam. Sizin Ağdama gedməyə bilməzdiniz, bəlli məsələdir. Ölkə prezidenti Ağdama gedəndə və təbii ki, Ağdam ictimaiyyəti də orada olanda. Mən bilirəm, məhz bu görüşdən sonra da sizdə çox güclü belə hisslər var və onları bölüşməyinizi istəyirəm. Ölkə prezidentini görüşdünüz. Fantastik bir layihə. Həqiqətən. Etiraf eləmək lazım ki, mən baxanda belə mən bilməzdim ki, biz belə bir layihənin altına imza atırıq. Siz 28 il sonra, mən orada çıxışımda da dedim, 28 ildən sonra biz əsr bayram yaşadıq. Respublika günümüzü ona görə ki, zəfər çalmış bir xalq kimi və məhz Ağdamda, doğulduğumuz torpaqda şəhərin təməl qoyma mərasimində şahid deyilədik. Bax, bu ən gözəli bax bu idi ki, inanın, sevincimizin həddi hüdudu yox idi. 11 müxtəlif yerdə təməl qoyma mərasimi oldu. Ümumiyyətlə, bütövlükdə şəhərin təməli qoyuldu və start verildi ki, tikinti başlasın. Baş plan təsdiq olundu. Bilirsiniz, bunun Ağdamla başlaması özü də cənab prezident dedi, təsadüfü deyil. Həmişə belə bir söz var tarixən. Deməli, Şuşa Qarabağın tacıdır. Ağdam döyünən ürəkdir. Qarabağın qalasıdır. Giriş qapısıdır. Deməli, bütün oradan ətraf rayonlara, Qarabağın ətraf rayonlarına eyni məsafədir. Ağdam tam mərkəzdə yerləşir və hər zamanda mədəniyyət mərkəzi rolunu oynayıb. Bütün ətraf rayonlardan həmişə insanlar ora gəlirdilər, həm bazarlığa gəlirdilər, həm orada həyat qaynayırdı. 18 zavod fabrik vardı Ağdamda. 4 texnikum vardı. Bilirsiniz, həyat qaynayırdı da bir sözlə. Və insanları yaxşı yaşayırdılar. Və erməninin də ən çox qorxduğu bölgə Ağdam bölgəsidir. Və bəlkə də ona görə o nifrətlərindən Ağdamda daşı üstünə qoymadılar. Və şükür bu günümüzə ki, demək o ki, Ağdam yoxdur da. Sıfırdan Ağdam tikilir. Biz özə bu dəfə uzun dərə ilə getdik. 4 yoldan. O uşaqlığım mənim gözümün qabağına gəldi. Bilmirəm, o... Amma sağda, solu kətləri heç tanımadı ki, bu hansı kətdir. Çünki yoxdur dərəcəsi. Ancaq səngərlər, müdafiə xətləri, tikanlı məftirlər, ancaq bunları gördük biz. Və əlbəttə ki, getdik o Ağdamlı ziyalılarla bir yerdə. Bir gözəl havada vardı, İlqar bəy. Yəni, o 28 may Respublika günün Ağdamda qeyd eləmək bir başqa xoşbəxtlik idi. Valla, mən ona təbii ki, hər kəsin haqqı doğru getmək. Mən hər kəsə arzu edirəm ki, inşallah hamı gedəcək əlbəttə ki. Mən düşünürəm ki, məsələn, bir az müddətdən sonra biz gedəcəyik ora, artıq şəhərin bir xeyl hissəsi var və onda biz fəxri eləyəcəyik ki, bax, bunun təməl qoymasında mən də burada olmuşam, mən də burada belinlə beton töymüşam ora. Hamımız elədik, hamımız beton töymüşam. Cənab prezident dedi ki, gəlin hamımız iştirak edin burada. Orada dağdağan ağac əkildi. Bilirsiniz, dağdağan müqəddəs ağacdır.
O hem de bilmiyorum bir göz mancığı için bir şeydi. Orada büyük, mesela biz tanış olduk layihayla, çok mükemmeldi. 175 hektar meşe zolağı olacak. Yani Qarabağ ümumiyyətcə Cənab Prezident dedi ki, yaşıl zona elan edir. 45 hektar bir park. Ondan sonra şəhərin içində süni göl. Bu yalnız şəhərin özünə aid olanlar. Bəli, bəli. 7 kənd artıq Ağdama birləşdirilir. Şəhərin ərazisi 2 dəfə artırılır. Məsələn, deyək ki, Sumqayıtın ümumi ərazisindən böyük olur. Amma insan sıxlığına görə az. Geniş. Rahat, geniş şəhər olur. Məsələn, bir küçədə deyək ki, 60 metr enində küçədə ki, orada tramvay yolu, müasir tramvay yolu, avtobus yolu, maşın yolu və piyada və velosiped yolu. 75 kilometr velosiped yolu. Oradan Şahbulağa gedən yolda yolun ətrafı meşə zolağı. Turistlər üçün şəhərin içində 2 kilometr eni 30 metr olan kanal və orada qayıqlar. Deyək ki, kanalın ətrafında otellər. Yəni, turizm üçün də hər şey düşünülüb. Mən deyim sizə ki, smart bir şəhər olacaq. Ən müasir texnologiya ilə və bir şey deyim ki, Qarabağ Universiteti Ağdamda fəaliyyət göstərəcək. Bir kampus şəkilində. Özünün orta məktəbi də olacaq, özünün yataqxanası olacaq. Yəni, bir sözlə, şəhərin ətrafında bir 200 hektara qədər yer sənaye parkı olacaq. Minlərlə iş yeri. Şəhərin əhalisi onda çox olar. Əlbəttə, 100 min əhali. Və axı, kənardan da, ətraf rayonlarından da gəlib orada işləyəcəklər, iş yeri olacaq. Adam artıq Ağdamlı olmaq istəyir. Yəni, hadisə ölkəmizin 4-cü şəhəri olacaq. Və təbii ki, bundan sonra Cəbrail, Qubadlı, Füzuli, digər o bizim bu bölgələrimizdə tikiləcək. Onların başlıqlarına hazır olduğu üçün. Amma hal-hazırda Ağdamla başlamaq da, məsələn, mən deyim ki, önəmlidir. İnşallah ki, bir örnək olacaq. Örnək bir şəhər olacaq ki, havası o qədər gözəl idi ki, insan oradan ayrılmaq istəmirdi. Və orada bir qeyri-rəsmi bizim ifamız da oldu. Çox maraqlı bir şey oldu. Çünki, axı, bir sənət adamıyıq da. Bizim təşəkkürümüz nə ola bilər? İfamız. Həmişə arzulamışıq ki, ilahi, biz gedək torpağımızda bir ağız Qarabaş kəsəsi oxuyaq. Nə bilim, nəsə bir muğam oxuyaq da. Axı, həmişə o torpaqlar muğamla yoğrulub da, Qarabağdır bura. Və təyyar başladı. Təyyar başladı, Cənab Prezident mənə də işarələdi ki, gəl, davam elə. Və mən də davam elədim, mən o sürü Nəzəkət xanım davam elədi. Çox gözəl də qarşılandı və heç bir musiqisiz, filansız deyim yoxdur. Və sonra mən bir təklif elədim, ürəyimə bir təklif gəldi. Dedim, Cənab Prezident, mənim belə bir təklifim var ki, Şuşamızda, Üzeyir bəyin doğulduğu torpaqda, o əsərin, Leyli Məcnunun yarandığı torpaqda Leyli Məcnunun tamaşaya qoyulsun. Və Leyli də burada, Məcnun da burada. Və Cənab Prezident dedi ki, çox yaxşı fikirdir. Çox maraqlı fikirdir, təklifdir. Düşünməyə dəyər bunun haqqında. Əgər siz bu təklifi vermişsə, mən bilirəm ki, Cənab Prezident belə təkliflərə çox belə diqqət edir. Orada da fikrim bildirdi yəni. Və istisna olmaz ki, gələn elə artıq deyirək ki, hazırlayım proqramı. Niyə də olmaz, İlqar bəy? Axı, Şuşa həmişə mədəniyyətimizin mərkəzi olubdur. Şuşa həmişə çalçağır olubdur. Şuşa, axı, Üzeyir bəyin doğulduğu torpaqdır. Cabbarın, Seyidin, Rəşidin, Bülbülün. Karifiyyələr yetirmiş bir torpaqdır. Niyə də olmasın, axı? Leyli Məcnun məhz orada yaranıbdır. Oradan bütün şərqə yayılıbdır. Ona görə də mən düşünürəm ki, bu fikir inşallah ki, Ağdamda muğam mərkəzi olacaq, Şuşamızda muğam mərkəzi olacaq, muğam müsabiqələr orada olacaq. Axı, əvvəlki şöhrəti özünə qayıdacaq inşallah. Mən Ağdamı yaxşı tanıyırdım, daha doğrusu müharibədən əvvəl müharibə dövründə və Ağdamın həqiqətən nə cür bir şəhər olduğu yadımdadır. İstər biznes nöqtəyi nəzərdən, istər istehsalat nöqtəyi nəzərdən, hətta mənim yadımdadır ki, Bakıdan biz hansısa bir məhsul tapmayanda mütləq Ağdama gedirdik, alırdıq. Ucuz baha fərq eləməz, amma fakt oradan tapırdıq, alırdıq və bu inanda həqiqətən Ağdama nə dərəcədə iqtisadi nöqtəyə nəzərdə güclü şəhər olduğu özünü bir uza verirdi. Və artıq Ağdamlar da məhz bu təməl qoyma mərasimindən sonra tam əminəm ki, günü bugün belə, günü sabah fərq eləməz. Bir məlumat gəlsə ki, Ağdama köçmək lazımdır, hamı çıxıb gecək ki, mən gedirəm Ağdama yaşamağa. Nəinki Ağdamlıları? Mən sizə deyim ki, elə bir ora bir gözəl bölgə olacaq ki, hər kəs istəyəcək ora geçsin. Turizmin birinci mərkəzi, heç hələ kənardan danışmıram, Azərbaycanımız öz insanları, öz vətəndaşları turizm üçün ora gedəcəklər. Mədəniyyət üçün ora gedəcəklər, yəni o, oxumaq üçün ora gedəcəklər. Hər şey və yenidən bizim Qarabağdan səslərimiz gələcək. Təzə səslər gələcək. İlqar bəy, 30 il idi ki, səs tükənmişdi. Qarabağdan səs, çünki mən bu sənətin içində olduğuma görə deyirəm ki, səs gəlmirdi. İnsanlar səhvələnmişdi hər tərəfə.
Ah, o ses orada yetişirdi de. Bizim muğamımız için bir ses bağlası rolünü oynuyordu. Mesela biz dünen özümüzü bir artık o ağdamlı olduğumuzu bir hiss elədik torpağımızda. Çünkü hemen şey uzaktan hayal edirdik de bunu. Ama dünen onu hiss elədik. Əsr baxı bayramı hiss elədik biz. Ağdam ruhu qayıtdı. Bax, həmin o ağdam ruhunu xahiş eləyərdim mənə aşağısız. Ağdamlı ruhu anlayışı nə deməkdir? Bu neçə il idi ki biz bunu işğala görə hiss eləyə bilmirdik. Amma bundan sonra eləyə bilmirdik. Biz çox mənfur qonşularımızdan üz-üzə gəlirdik. Tədbirlərdə, xarici ölkələrdə, festivallarda. Belə özümüzü yaxşı hiss eləmirdik açığı. Mən bugün istəyirəm onları görməyə. İnan, bax, mən bircə o kəlmə deyim ki, bax, bugün onların qarşılaşmaq istəyirəm, onların halın, üzlərin ifadəsini görmək istəyirəm ki, bugün özlərini necə hiss edirlər. Nə oldu? Soruşma olmaq. Həmin o, nə oldu Paşinyan sözü burada yerində gedir. Çünki bir erməni mifi vardı əslində. Əslində boş bir şeydir. 44 gün ərzində bu boyda bir ərazini qaytarmaq qeyri-adi bir şeydir. Və Şuşanı almaq xüsusi olaraq o böyük bir mövzudur. Yəni ki, onun müzakirə mövzusudur ki, yəni o ağdamlı olmamız bir daha ona görə hiss elədik ki, hər zaman biz Qarabağ şikayəsini biz necə oxuyurduq? Ürəyimizdən qan axa-axa, niskillə, həsrətlə, ilahi, nə vaxt olacaq ki, bu niskilimiz bitəcək, o işğal günlərimiz nə vaxta qədər qeyd eləyəcəyik, səbrimiz tükənmişdir. Mən müharibədən harca bir 3 ay, 5 ay qabaq idi, son müsahibəmə dedim ki, o YouTube-da da var, dedim Allah bizə səbir verməsin. Bizə müharibə lazımdır. Hər kəs müharibə. Bəlkə də yeganə xalqıq ki, biz müharibə başdan sevindik. Heç bir millət, heç bir insan müharibəyə sevinmir, çünki müharibə qanqadadır. Biz niyə görə sevindik? 30 il həsrətə çəkmişdik ki, torpağımızı qaytaraq. Torpağımızı qaytarmağa görə biz müharibəyə başlamalı. Hətta arada danışıqlar olurdu. İnsanlar narahat olurdu ki, bir də müharibə dayanar. İşimiz yarımçıq qalar. Ona görə müharibə... Ateşkəslər imzalandı, hamının əhvalı düşürdü. Bax, gördünüz ki, ona görə də hər kəs istəyir ki, biz sona qədər gedək. Və sona qədər də getdik. Şükür bugünümüzə ki, artıq o şikəstləri bəsə bizə necə oxuduq? Bir məğrur bir ağdamlı kimi, məğrur bir Azərbaycanın sənətkarı kimi ki, mən artıq torpağımdayam, torpağımın sahibiyəm. Artıq bax, ağac əkirik, artıq bina tikirik. Biz hər yeri getdiyimiz yerə mədəniyyət aparırıq, İlqar bəy. Baxın, erməni nə getdi, qanqada. Mən o dəfə, bir dəfə də demişəm, bizə uşaq vaxtı deyirdilər ki, quşun yuvasını dağıtmaq olmaz, günahdır. Sonra əzabını çəkərsən. Bəs minlərlə insanın yuvasız qoyan bu millət. Bəs Allah onları bağışlamazdı axı. Ağdamda biz deməli bir xarabalıq evin içindən bir ağaç bitib 20 metr hündürlüyündə. Amma orada insan yaşayıb da. 30 ildə orada ağaç bitib və o 20 metr hündürlüyündə də qalxıb o ağaç. Bəs orada insanlar doğulublar, orada insanların qəbirləri var. Orada insanların nə bilim ocaq yaradıblar orada. Özlərinə ev tikiblər, yuva qurublar. Onların yuvalarını dağıdı be bu insanlar. Min illərlə qurduqları Ağdam kimi bir şəhəri, o ax şəhər deməkdir də, ax bina deməkdir, ax saray deməkdir. Pənah xanın orada nə günə salıbdır onun türbəsinin, onun o nə bilim o imarəti, o müqəddəs seyidlərin orada qəbirləri var hamısının. Onların o cıdırın, yəni bir sözlə ki, o çörək muzeyin bir salamat bina yoxdur. Təbii ki, biz onu tikəcəyik, bizim dövlətimizin ona gücü də var, qüdrəti də var. Bizim hər xalqımızın orada məhəbbəti də var, mütəxəssisimiz də var. İnşallah ki, biz az vaxtın içində orada bir cənnət yaradacaq ki, dünya məhəddər qalacaq. Yəni, bizim fərqimiz olur ki, o mənfur qonşularımızdan. Biz mədəniyyət aparırıq, biz tikirik, yaradırıq, qururuq, heç kimi yuvasını çürtmürük biz. Mən diqqətlə bayındı qulaq asıram və mənim yadıma işğal dövründə müxtəlif istiqamətlərdə verdiyiniz intervyular, danışıqlarınız, hətta bizim ziyaloqlarım mənim yadıma düşür. Mən bu son iki görüşümüz ki oldu bu real intervyuda, mən sizə tamam başqa bir ab-havanı tuturam. Tamam başqa. Tamam başqa əhval-ruhiyyə, tamam başqa bir inam. Bunların hamısının arxasında mən təsəvvür eləmək istəyirəm ki, nə dayanıb. İlqar mənim, birinci torpaq güclüdür. Torpaq güclü amildir. İnsan öz torpağında dayananda o çox güclü olur. Və bir də Allahımız, biz haqlıyıq. Bizim arxamızda dövlətimiz var, güclü dövlətimiz var. Bizim sərkərdəmiz var. Və bizim o Ali Başkomandan ürəklə danışanda onun vətəndaşı da ürəkli olur. Və dünən orada da mesaj verdi ki, bəzi dedi erməni-pərəst ölkələr filanlar müxtəlif bəyanatlar verilir. Boş verin dedi. Mən sizə də məsləhət görürəm ki, əsas dedim nədir? Bugün burada oturmuşuq. Bugün burada Ağdamda biz oturmuşuq. Torpağımızın üstündə ağac əkirik, təməl qoyuruq, körpü çəkirik.
Əsas budur, məktəb dikirik. Budur məsələ. Belə siz orada hətta deməli apartmanlar olacaq 3-4 mərtəbəli. 9-16 mərtəbəli binalar, otellər, hər şey olacaq orada. Belə siz necə deyim sizə ki, o sevincimizin həqiqətən həddi-hüdudu yoxdur. Ona görə ki, biz elə bir şeyə nail olmuşuq ki, 6 ay bundan qabaq torpağımızı almışıq, bu gün artıq tikməyə başlamışıq. Bax, onun sevincidir. Biz bəlkə də o ürəyimizdə o qədər yeni layihələr, o qədər məsələn bayaqdan məsələn başqa bir şeylər vardı da, kiçik-kiçik nə bilim o arzular, insan həyatında məişət falan. Amma bu gün isə ancaq Qarabağla, bütün insanların, bütün xalqımızın arzuları, layihələri ancaq Qarabağla bağlıdır. Orada hamı deyir ki, mən bunu görmək istəyirəm. O gözəl bir şeydir, bilirsiniz. Məsələn, heç mütəxəssis də öyle. Deyir, mən istəyirəm falan şeydir, o deyir, mən istəyirəm falan şeydir. O olsun, desin. Hamı da inciyir ki, mən niyə getmirəm, bu deyir, mən niyə getmirəm. Deyirəm ki, o gözəl narazılıqdır. Çünki onun da haqqıdır da. Nəinki Ağdamlı, nə? Orada hər bir Azərbaycanlının haqqıdır ki, gedib o torpağı görsün. Dedim, bax, bu narazılıq yeganə narazılıqdır ki, mənim xoşuma gəlir. Nəyə görə insan küsür, incir, torpağını götürmək üçün, bu gülsün də, onun da haqqıdır da, qardaş. O da torpağın bir nümayəndəsidir. Nəinki Ağdamlının, hər bir Azərbaycanlının haqqı var. Çünki hər bir Azərbaycanın ailəsindən orada igidlər döyüşdü. Azərbaycanın bütün bölgələrindən. Hər bir ailə üçün, hər bir Azərbaycan üçün o torpaq müqəddəsdir. Orada qanları töküldü onların. Onların hər bir istəyəyi gedib onu, o qanı tökülən yerə ziyarət eləsin. Biz Şuşaya girəndə bizim Elnur Əhmədovun, Kamançı Salanımızın dayısının oğlu Şuşa fatehidir o. Tabor komandiridir. Nosiyev Surxay. O Şuşanın girişində demə 8-ci günü, zəfər günü orada həlak olmuşdur, şəhid olmuşdur. Biz getdik onu, Elnur dedi ki, mən istəyirəm oranı, mən ziyarət eləyim. Biz oranı ziyarət elədik. Bilirsiniz, eləcə də başqa bölgələrdə olan insanlar. Fərqi yoxdur ki. Ki hansı harda şəhid olubsa istəyir gedib oranı ziyarət eləsin. Yəni Qarabağ artıq bizim bir Kəbəmizdir, bizim bir Məkkəmizdir. Bizim üçün göz bəbəyimizdir və biz artıq bundan sonra torpağımızın bir qarışında heç kimə vermək fikrimiz yoxdur. Bəlkə də bu günə qədər onun qədrini bəlkə o qədər bilməmişik. Mən deyirəm ki, ilahi, bəlkə mən uşaq olmuşam, torpağımın bu qədər gözəlliyini hiss eləməmişəm. Demişəm ki, Ağdamda və yaxud Şuşadır da, belə, hə, yaxşıdır. Amma inanın, bu dəfə başqa bir gözlə baxırıq. Onun gözəlliyini dərk eləyirik. İstər Şuşa, istər Ağdam, istər digər bizim bölgələrimiz ki, istər Kəlbəcərimizin o isti suyu, biz gedib iki sənətçi gedir bütün Azərbaycan. Niyə? Hansı ki bizim Kəlbəcərimizdə olan isti suyun əvəzi yoxdur, bilirsiniz. Bundan sonra insanlarımız ondan yararlanacaqlar, sağlam olacaqlar əlbəttə ki. Torpağımızda nə yoxdur, İlqar bəy? Allah bizim torpağımıza hər şey verib. Qarabağdakı bir cənnət olub sözün əsl mənasında. Bəlkə də biz onun qədrini bilməmişik. Amma bundan sonra biz onun göz bəbəyimiz kimi qoruyacağıq. Qoruyub və tikəcəyik. Bir qısa bir sual verəcəm, qısa bir cavab almaq istəyirəm. Bəli, bəli, məsələn ki, baş plan var, inkişaf perspektivləri, planları var. Amma konkret olaraq sizin Ağdamla bağlı, dediniz axı, hər bir kəsin orada bir arzusu var. Sizin arzunuz orada nədən ibarətdir? Mənim arzum ancaq mədəniyyətlə bağlı. Təbii ki, mənim sənətimlə bağlıdır ki, Muğam mərkəzi, Ağdam mərkəzi. Və dünən arzumu da orada bildirdim. Əvvəl Quzanıda tikilmişdi. Arzumu da bildirdim əlbəttə ki, konsert salonları, Muğam mərkəzi. Orada yəni böyük, hətta orada deməli amfiteatr da olacaq parkın içində. Açıq hava konsertləri. Çünki Ağdamda çalçağır olub həmişə də. Leyli Məcnun, milli tamaşalarımız, klasik tamaşalarımız, daha çox Avropa ölkələrindən orada musiqiçilər dəvət eləmək. Necə ki, Qəbələdə beynəlxalq festival keçirilir. Olsun. Qarabağda başqasını biz keçirək. Başqa bir musiqi festivalı keçirək. Qo, Azərbaycan cənnət olsun başdan başa. O yerdəki festival keçirilir, orada infrastruktur inkişaf eləyir. Otellərin sayı çoxalır. İnsanlara xidmət daha gözəlləşir. Bax, ona görə də mən düşünürəm ki, Ağdamın bu ənənəsi var, Qarabağ ənənəsi. Qarabağ xanlıq mərkəzi olub da. Ənənə var əlbəttə ki. Ağdamda olan mətbəx, bəlkə də mən deyərdim, dünyanın heç şahidi olmuşam. Bəli, heç bir yerində yoxdur. Və ona görə də o quzusunun əti də bir başqadır, məsəl üçün. Onun dadı da başqadır. Tam mətbəxin, əriyi, qaysısı. Hər şey. Yadıma düşdü. Siz bilirsiniz də, Ağdamda olan nar heç bir yerdə yoxdur. Hətta mənfur qonşularımız o Şəllidə nar bağı salmışdılar. Hansı ki, o bir ələ yerləşmir, məsəl üçün. Dadı da bir başqa. Ağlamın alması, heyvası, nə bilim, narı, tutu, ağ tutu, hər şeyi. Biz elə yeri gəlmişkən, dünən biz orada fürsətdən istifadə edib, vaxt tapıb dostlarımıza dedik, orada bizə tut çırpıb gətdilər, ağ tut. Onu nübarən elədik, yeri qısmaq. Mən minnətdaram sizə.
Çox sağ olun, gəldiniz və yenə də əhval ruhiyyəniz. O danışırsınız, o pozitiv enerji mənə köçür və yenə də ürəyimin bir hissəsi qalır orada ki, mən də mütləq etməliyim. Mən sizə arzu edirəm ki, Qarabəy, təşəkkür edirəm əlbəttə ki, arzu edirəm ki, bir 6 aydan sonra bax, belə bir canlı verilişi gedib Ağdamda eləyəsiniz. İnşallah. Və o qismət olacaq. İnşallah. Mən inanıram ona. Sizlə bir yerdə orada görüşək. İnşallah. Təşəkkür edirəm. Minnətdaram sizə, uğurlar. Azərbaycan xalq artisti Mənsum İbrahimovla real intervyu dedik və Mənsum müəllim bir məqamı da yadıma saldı söhbət əsnasında. Bəli, həmişə biz müharibəyə qədər həmişə deyirdik Allah səbir verməsin ki, biz həqiqətən də işğalda olan torpaqları azad eləyik. Azad elədik. Allah həqiqətən də səbir vermədi və biz bütün torpaqları işğaldan azad elədik. İndi amma deyirəm ki, Allah səbir versin. Səbir versin ki, biz səbirli olaq, hər şey qaydasına düşsün, tələsməyək, ərazi minalardan təmizlənsin və səbirli-səbirli gedib tərtəmiz Qarabağda istədiyimiz formada yaşayaq, inkişaf elətdirək. Həqiqətən də Allah səbir versin. Salamat qalın, əsası odur.